Masallıda rayon ərazisindəki məktəb, ferma və əkin sahələrindən dəmir boruları oğurlamaqda şübhəli bilinən şəxslər saxlanılıb. Araşdırmalar zamanı məlum olub ki, dəstə üzvləri zərər çəkmiş şəxslərə 6400 manatdan artıq ziyan vurublar. Hazırda onların analoji cinayət əməllərinin ifşa olunması istiqamətində istintaq əməliyyat tədbirləri davam etdirilir. İlkin araşdırma zamanı həmin şəxslərin müxtəlif vaxtlarda oğurladıqları dəmir boruları metal qablı məntəqələrinə satmaları və əldə olunan qazancı öz aralarında bölmələri müəyyən edilmişdir. Tərəfimdən fakta görə cinayət başlanmış və həmin şəxslər barəsində Masallı rayon məhkəməsinin qərarı ilə həbs qətimkan tədbiri seçilmişdir.